Rusiya, Azərbaycan və Ermənistan liderləri Moskva görüşünün nəticələri ilə bağlı birgə bəyanat imzalayıb. Biz Azərbaycan Cumhuriyyətinin prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya Federasiyasının prezidenti Vladimir Putin aşağıdakıları bəyan edirik. 1. 2020-ci il 9 noyabr tarixli bəyanatın 9-cu bəndinin məntəqədə bütün iqtisadi və nəqliyyat ilişkilərinin yenidən qurması ilə bağlı hissəsinin reallaşdırılması məqsədi ilə Rusiya Federasiyasının prezidenti Vladimir Putinin Azərbaycanın Ermənistanın baş nazirləri müavinlərinin və Rusiya Federasiyası hökumətinin sədr müavininin birgə həm sədrliyi ilə üç tərəfli işçi qrupu yaradılması barədə önərisi dəstəklənir. 2. İşçi qrupu 2021-ci il yanvarın 30-una dək ilk iclasını keçirəcək. Bu iclasın nəticələrinə görə bəyanatın 9-cu bəndinin reallaşdırılmasından irəli gələn işlərin əsas istiqamətlərinin listini formalaşdıracaq. O, ləviyyət qismində dəmir yolu və maşın yollarını müəyyən edəcək. Həmçinin bundan sonra tərəflər adlanacaq. Azərbaycan, Ermənistan və Rusiya Federasiyası arasında razılaşma əsasında başqa yönləri müəyyən edəcəkdir. 3. Fəaliyyətin əsas tərəflərinin reallaşdırılması məqsədi ilə işçi qrupunun həmsədrləri bu yönlər üzrə tərəflərin səlahiyyətli hakimiyyət orqanları və təşkilatlarının məqamlarından ibarət mütəxəssis yarım qruplarının tərkibini təsdiq edəcəklər. Mütəxəssis yarım qrupları işçi qrupunun iclasından sonra bir ay müddətində layihələrin listini təqdim edəcək, onların reallaşdırılması və tərəflərin yüksək səviyyədə təsdiq etməsi üçün zəruri mənbələri və tədbirləri əsaslandıracaqlar. 4. İşçi qrupu 2021-ci il martın 1-nə dək Azərbaycan və Ermənistan ərazisindən həyata keçirilən beynəlxalq daşımaların, həmçinin Azərbaycan və Ermənistan tərəfindən həyata keçirilən yerinə yetirilməsi zamanı Azərbaycanın və Ermənistanın ərazilərinin kəsişməsi tələb olunan daşımaların təşkili, yerinə yetirilməsi və əmniyyətinin təmin edilməsi üçün zəruri olan yeni nəqliyyat altyapılarının yenidən qurması və tikilməsini nəzərdə tutan tədbirlərin listini və reallaşdırılması cədvəlini tərəflərin yüksək səviyyədə təsdiqləməsi üçün təqdim edəcək. Rusiya prezidenti Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən üç tərəfli görüşdən sonra Rusiya prezidenti, Azərbaycan prezidenti və Ermənistanın baş naziri mətbuata bəyanatla çıxış ediblər. Qeyd edək ki, Azərbaycan prezidenti İlham Əliyevin Rusiya Federasiyasına səfəri deyin 21-də başa çatıb.